Bugün iyunun 10-u saat 11-də Nəsimi rayon məhkəməsində Səhiyyə Nazirliyinin iddiası əsasında jurnalist Teymur Kərimovun məhkəmə prosesi keçirilib. Teymur Kərimova dəstək olaraq onlarla insan məhkəmə önünə toplaşıb. Məhkəməyə gələn Səhiyyə Nazirliyinin nümayəndəsi jurnalistlərin suallarını cavablandırmaqdan yayınıb. Səhiyyə Nazirliyinin nəyə əsaslanaraq Teymur Kərimovu məhkəməyə verib deyə bilərsiniz? Siz nəyə görə düşünürsünüz ki, Teymur Kərimov fişər atır? Niyə cavab vermişsiniz? Məhkəmədə danışırdınız axı. Məhkəmədə danışırdınız. Məhkəmə prosesi iyunun 14-nə kimi təxirə salınıb. Prosesdən sonra Teymur Kərimov məhkəmə ilə bağlı açıqlama verib. 147.2 ilə Oxtay Şirəli Səhiyyə Naziri vermişdi və bu iddia ərizəsi geri çəkildi. Belə desək, Oxtay Şirəliyev bununla da ürəyi soymadı, anamı öldürdü. Anamı öldürdülər, ürəkləri soymadı. Oxtay Şirəliyev təzədən yerdə 147-2 ilə məni verin məhkəməyə 14 iyun ayı. Gedirlər, qardaş, gedirlər. 14 iyun. Saat 3-də yenidən Oxtay Şirəliyevin, mənim çəkişməm var. Yenidən mən səslənirəm. Sabahları, bugün mənim anamı öldürdü Oxtay Şirəliyev. Sabah sənin anamızı öldürəcək. Bir gün obrisini, bugün məni burada çıxardan oğlan anasını Oxtay Şirəliyev öldürəcək. 147.2 ilə. Nə qədər görürsən, səhiyyə dəyişmir. Sən anan duracaq. Hamısın anası Oxtay Şirəliyev öldürdürəcək bizim bu ölkədə. Aha, gəl elə burada. Zəhmət olmasa. Burada, burada şəhərlə deyir, yəni yaslar. Qormayın, mən Azərbaycanlıyam, qaçmayın. Deməli, yenidən başlayayım yoxsa? Yox, elə davam edin. Deməli, absurd bir ittihamdır. Çünki birinci növbədə yenə mən deyirəm. Mən Oxtay Şirəliyevin alkaş və nə olduğunu özüm bilə bilmərəm. Çünki nə əmçi oğluyam, nə dayısı oğluyam, nə onunla yevişməmişəm, nə içdiyini görməmişəm. Mən Azərbaycan mətbuatından oxumuşam. Azərbaycan mətbuatı yazıb ki, alkaş naziri sərgüzəşləri. Alkaş naziri də deyəndə, yəni içən naziri. Birinci növbədə içki dükanlarda satılır. Cinayət deyil. Bir dəqiqə gəlirəm. Cinayət olmadığına görə də burada böyük bir ittihamla söz gedə bilməz. Mənim anamı Oxtay Şirəliyevin səhiyyəsi öldürdü. Bununla da ürəkləri soymur. Soymurlar. Və bununla da məni yenidən məhkəməyə çəkişməsinə verirlər. Qoymurlar ki, mən öz yas mərasimindən məşğul olum. Bunlar ürəyi soymur. Nədir, nədir? Oxtay Şirəliyevə Teymur Alkaş deyib. Teymur haradan deyib? Teymur oxuyubdur. Teymurun dediyinlə bağlı hansısa bir məhkəmə qərarı varmı? Yoxdur məhkəmə qərarı. Məhkəmə prosesini işıqlandırmaq üçün orada olan media nümayəndələrinin fəaliyyətinə polis tərəfindən müdaxilə edilir. İşi ilə məşğuldur. Gəlin, gələk, gələk. 3-cü mardə ilə mani olursunuz jurnalistlərin peşə fəaliyyəti yerinə yetirməyə. Sağır, sən də sağ olun. Deməli, belədir vəziyyət. Görün ki, Oxtay Şirəliyev bir dənə oğlu yaşda, nəvəsi yaşda bir oğlanla prinsipə giribdir bu. Anamı öldürüb hələ bəs eləmir bu şərəfsizə. Bunlar bu deyə bu, belə deyək də, səhiyyə sistemindəki şərəfsizlərə. Anamı öldürüb deyə bəs eləmir. Hələ bir məni, anamın belə deyək, yasından sınağa çəkirlər, məhkəmələrə çağırırlar. Gün üstə yenə nəvəsi yaşında bir uşaqla mübahisə aparır, təzədən məhkəməyə verir. Kişi də əqdə olar, əqdəmiz olsun. Gəldiyiniz üçün təşəkkür edirəm, var olasınız. Ayın 14-ü saat 3-də yenidən yanımda olun ki, başqaları qoymaq imkanı yaratmayalım. Gələcək.
Mən polis alanandım da İqbal üçün gün buradayım. Onların da canasını aldı. Onlar da sonra da sen götürürler. Yekunlaştı. Ne güya ki sizin frikadınızlandır. Adamın peşe faaliyetine mani olursunuz. Mani olmuyoruz. Olursunuz. Siz 163. maddeni pozursunuz. Ne siz zahmet olur. Yaxşı yekunlaştı. Söze bak.